Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz hissə motiv qiymətləndirmə nömrə 2-dir. Yəni Pifaqor teoreminə aid olan tapşırıqlardır. 1-ci tapşırıq. 1-ci tapşırıqda deyir: Hansı düzbucaqlı üçbucaqdır? Bunun üçün hər bir variantın Pifaqor teoremini ödəyib-ödəmədiyini yoxlamaq lazımdır. A variantından başlayaq. Məsələn, 10-un kvadratı + 12-nin kvadratı bərabərdir 14-ün kvadratına. Bu elə 100 + 12-nin kvadratı elə 144 bərabərdir 14-ün kvadratı də elə 196. Deməli, bunlar bir-birinə bərabər olmır. O mətnə görə A variantı doğru deyil. İndi B variantındaça şey yoxlayaq. Kökdə 5-in kvadratı + 2-nin kvadratı bərabərdir 3-ün kvadratına. Bu elə 5 + 4 = 9. Deməli 5 + 4 = 9 ödədiyinə görə P variantı elə doğru cavab olur. İkincidə düzbucaqlı üçbucağın hipotenuzu 16 sm-dir. 16. Bucaqlarından da biri də 30 dərəcədir. Bilirik ki 30-un qabağındakını a bunu da b-y götürürük. 30-un qarşısındakı katet ipetən uzunluğunun yarısıdır. a = 16 bölünsün 2, o da bərabərdir 8. b kateti də bu katetdən kök 3 dəfə böyükdür. Yəni 8-i vurmalıyam nəyə? kökdə 3-ə. Budur eləyirlər. 8 kökdə 3. Doğru cavab olur C variantı. Üçüncüsündə perimetri 36 kökdə 2 olan kvadratın diaqonalını tapın. Deməli perimetrini bizə verir h=36√2 bizdən diaqonalın soruşulur D tərəfi də a götürürəmsə deməli a-nı tapmaq üçün perimetrini bölməliyəm 4-ə 36-nı 4-ə böləndə eləyir 9√2 İndi biz bilirik ki, bu 45 dərəcəli bucaqlara mələ gəlir burada. Bərabər yanlı düzbucaqlı üçbucağın diaqonalı onun tərəfindən kökdə 2 dəfə böyükdür. Yəni 9 kökdə 2-ni yenidən kökdə 2-yə vuraraq diaqonalı tapmış oluram. Bu da eləyir 9 vurulsun 2, 9-u da 2-yə vuranda eləyir 18. 4-cü test. Diaqonalları 14 və 48 olan rombun perimetrini tapın. Deməli biz bilirik ki, rombun diaqonalları bir-birinə perpendikulyardır və kəsmə nöqtəsində yarıya bölünürlər. Ona görə də bir dənə bu üçbucağa baxacam. Deməli, diaqnalın biri 14düse, yarısı olur 14 bölünsün 2 bərabərdir 7. Yəni bunlar oldu 7 7 kubri diaqonalda 48dirsə 48i də 2yə böləndə olur 24. Deməli bu diaqonal 24, 24 hissələrə 2 yerə bölünür. İndi düzbucaqlı üçbucağın yenidən çəkirəmsə, bir kateti 7, bir kateti 24dirsə, Pifaqor üçlüklərini görə bu da olur 24. 25. Deməli 7, 24 və 25 Pifaqor üçlüklərdir. 25 cavabı bulduk bunun tərəfi. İndi bizə deyir perimetrini tap. P də bərabərdir 4 tərəfi bir-birinə bərabərdir. 25-i də vururam 4-ə eləyir 100. 100 də D variantına uyğun gəlir. 5-ci tapşırıqda 2 dənə düzbucaqlı üçbucağı bir-birinə birləşdiriblər. Deməli, burada bizə x-i tap deyir. Mən bura bir dənə D yazmışam. Bir dənə də üçbucaqların adlandır, adlandırmamışam da. 1-ci üçbucaq, 2-ci üçbucaq yazmışam. İndi burada əvvəlcə baxıram. Nömrə 5. 1-ci üçbucağa. 1-ci üçbucaqdan d-ni tapıram. D bərabərdir. Deməli, d-nin kvadratı yazaq. D-nin kvadratı bərabərdir 2 kök altında 19-un kvadratı + 18-in kvadratı. O da bərabərdir. Deməli, bu eləyir 4, 4-ü də 16-ya vuran deyir 76, 76-nın üstünü 324-də deyir 400. Deməli D kvadratı oldu 400. İndi ikinci üçbucaqdan yazıram belə 16-nın kvadratı + x-in kvadratı bərabərdir D-nin kvadratını. D-nin kvadratı da 400 verilib. Deməli 16-nın kvadratı + x-in kvadratı bərabərdir 400-ə. 400-də 20-nin kvadratı da aydındır ki. Burdan x kvadratı bərabərdir 20-nin kvadratı çıxılsın 16-nın kvadratını. x də bərabərdir kök altında bir dəfə çıxıram, bir dəfə toplayıram. 4 vurulsun 20-nı 16-nı toplayanda 36 eləyir. Kökdən çıxır 2 vurulsun 6. 2-nin də 6-ya vuranı eləyir 212. Elə bizdən də x-i soruşur. x də oldu 12. Deməli bu da oldu B variantı. 6-cı testdə. Deməli, diaqonalların kəsişmə nöqtəsindən tərəflərə perpendikulyarlar endirilib. Həmin perpendikulyarların, yəni yarlarının cəmi 14-ə bərabərdir. Əgər yarlarının cəmi 14-ə bərabərdirsə, onda bütövlərinin cəmi də 14-ün 2 qatıdır. Yəni bu o demək ki, baxın, NO AD-nin yarısıdır. Bu OM-də AB-nin yarısıdır. Onda buların içini yerinə yaza bilərəm. Belə AD + AB = 2.14-dür. 2.14-dür. Aydındır? 28. Bir dənə də bizə burada şərt verir ki, AD - AB = 4-dür. İndi buların içini sistem tənliyi kimi tərəf-tərəfə toplayara həll eləməyə olar. 2 dənə AD Pəra verdiyim səsin üstünə 4 gələndə eləyir 32. Burdan AD də bərabərdir 16. AD-nin 16 qiymətini yerinə qoyaraq burdan da AB-ni tapmaq olar. AB də bərabərdir 16 - 4, o da bərabərdir 12. Deməli AB-ni də tapdım. İndi bizə AC-ni soruşur. AC-ni də tapmaqdan ötürü burda deməli nəyə baxmalıyam mən? Bu düzbucaqlı üçbucağa bir kateti 16-dır, bir kateti 12-dir. 12 deməli AC də bərabərdir 16-nın kvadratı üstəgəl 12-nin kvadratı kök altında. 16-nın kvadratı eləyir. Deməli e, on həmən onun üstünə bunu gələndə eləyir kök altında 625. 625-dən də kök çıxır 25. Deməli AC tərəfi də bərabərdir. Bir dəqiqə. 25 olurmu? 16-nın kvadratı 12, 144, bu da oldu 256, 400 olur. 400. Kök altında 400, kök altında da 400-dən çıxır 20. 20 cavabı da olur D variantı. 7-ci testdə yenə 2 dənə üçbucaqı bir-birinə bitişdiriblər. Burada deyir bizə ki, MN-ni tapın. MN-ni tapmaq üçün birinci bura yazaq, birinci üçbucaq, bura deyək ikinci üçbucaq. Birinci üçbucaqdan x kvadratını tapdım. x kvadrati bərabərdir 6-nın kvadratı üstəgəl 9-un kvadratı. Belə 36 üstəgəl 81 117. İndi ikinci bucaqdan tapdım bunu. İndi ikinci üçbucaqda MN-in kvadratı bərabərdir betonuzu da bu 117-dən 6-nın kvadratını çıxmalıyım. Bu da elə 117 - 36 çıxanda görək nə qalır? Deməli 81 qalır. 81 qalırsa deməli MN də bərabərdir kök altında 81-ə, kök altında 81 də eləyir 9. 9 da gəlir doğru cavab E variantını. 8-ci testdə təm böləni 6√3 olan bərabər tərəfli üçbucağın perimetrini tapın. Deməli təm böləni 6√3-dür. Biz bilirik ki, təm bölən median həm də hündürlük bərabər yanlı üçbucaqda təpədən çəkilən, amma bərabər tərəfli üçbucaqda üçündə də hər hansı istəyi çəkilsə bir-birinə bərabərdir. Bu da olur, deməli 60 dərəcə və yaxud da belə deyək, tərəfləri götürsəm 2x, 2x x 2x götürəmsə, bu da median olduğuna görə bölür x-ə. İndi buna Pifaqor teoremini tətbiq eləsəm 4x kvadratı bərabərdir 6 kökdə 3-ün kvadratı üstəgəl x-in kvadratını x kvadratını bu tərəfə keçirsəm onun 3x kvadratı bərabərdir 36 vurulsun kök düçün də kvadrat eləyir 3. Hər tərəfi 3-ə bölsəm x kvadratı bərabərdir 36. x də bərabərdir 6. İndi bizə deyir ki, perimetrin taqın tərəfini tapaq. A-nı da mən işarə eləmişdim 2x ilə. 6-nı da 2-yə vuranda a-sı 12 olur. Onda perimetr də 3 dənə tərəfin cəmidir. Yəni 12 vurulsun 3 o da bərabərdir 36. A bu testin də cavabı oldu B variantı. Növbəti 9-cu tapşırıq. Yan tərəfi 20 sm olan bərabəryanlı üçbucağın, deməli bərabəryanlı üçbucaqdır. Yan tərəfini verib 20. Deməli aydınlıq bu tərəfdə 20 olur. Oturacağı da 24-dür. Burdan bir dənə hündürlük çəkirəm. Həm median, həm də tənbürləy olduğuna görə qutracaq yarıya bölünür və burada da deyir ki medianı tapın. Bunu da m işarə eləyirəm. Bura Pisagor teoremini tətbiq eləsəm m-in kvadratı bərabərdir 20-nin kvadratı çıxılsın 12-nin kvadratı. Həm də bərabərdir kök altında çıxanda eləyir 8, toplayanda da eləyir 32. Kökdən çıxartmaqdan ötürü 8-i yazıram 4 vursun 2 kimi, 32-ni də yazıram 16 vursun 2 kimi. 4-dən kök çıxır 2. 16-dan kök çıxır 4. Bu ikilərdən də kök çıxır 2. Omsu bir yerdə də elədi 16. Elə bizdən də medianı soruşur, bu da oldu D variantı. Növbəti məsələdə şəkil verib, şəkli əsasən gəlin tapaq. Deməli, birinci üçbucaqda AC tərəfini verib 15, AD tərəfini verib 9. Bunu da götürüm h hündürlük olduğuna görə, deməli mən buranı tapmalıyam ki, obşi, yəni ümumi AB tərəfini tapım. Deməli, birinci 10-cu. Birinci üçbucaqdan h kvadratı bərabərdir 15-in kvadratı çıxılsın 9-un kvadratına 15-in kvadratı eləyir 225 çıxılsın 9-un kvadratı də eləyisə 81 deməli çıxan da qalır 5-dən 1 çıxanda 4 144 h kvadratı 144-dür indi bir də metrik münasibətlər var hündürlüyün kvadratı bərabərdir proyeksiyalar hasilinə yəni 9 vurulsun x a kvadratına yazmışdım. 12-nin kvadratı bərabərdir 9 vursun x. x də bərabərdir 12 vursun 12-ni bölməliyəm 9-a. Bu 3-ü ilə bunun 3-ü gedir, 1 öbür 3-ü ilə də bunun 3-ü gedir. İçində də 4 qalır. 4 də 4-ə vuranda 16. x oldu 16. İndi bizdən a, b-ni soruşur. 9-un üstünə də 16-nı gəlirəm, eləyir 25. 25 də oldu c. 11-ci testdə ipotenumuzu verilik katetlərdən bir-birindən 3 dəfə böyükdür deyir. 11. Katetlərinin birini götürürəm A, öbrününü götürürəm 3A. Hipotenuzu da verib 4√10. Skoqor teoremini tətbiq eləyirəm. 3A-nın kvadratı eləyir 9A² + A-nın kvadratı bərabərdir 4√10-un kvadratına. Bu eləyir 10A-nın kvadratı bərabərdir 4-ün kvadratı eləyir 16 * 10. Hər tərəfi A-ya vursam A² = 16 a da bərabərdir 8. İndi burada da bizə deyir ki, böyük katetini tapın. Böyük katetə 3a götürmüşəm. 3 vurulsun 8, 8 dəfə 3-ü eləyir 24. Bu da oldu bizim 11-ci testimizin cavabı. Düzbucaqlıq bucağının böyük katetini tapın. E, bir dəqiqə burada cavab. Hə, a kvadratı 16-dırsa, a 4-dür. a 4-dür burada 3a-da bərabər olur. 3 vurulsun 4-ə, 3 də 4-ə vuran deyir 12. 3 də 4-ə vuranda 12, cavab C variantı 11-ci testdə. 12-ci testə, testə baxaq. Hipotenuzu Yox, bunu 10-da işlətdim, 12. Düzbucaqlı trapesiyanın Düz bıçaklı trapezya verilir bize. Yan tərəfləri 15 və 9-dur. Aydındır ki, balaca tərəf 9 olar, böyük tərəf 15 olar. Mən burdan bir dənə də hündürlük çəkirəm. Bu tərəflər bir-birini perpendikulyar olduğuna görə bura da perpendikulyarlar doğulur. 9. Oturacaqlarının uzunluqlarının fərqini tapın deyib. Bunu götürürəm, a. Ondan qarşısındaçı tərəfdə olur, a. Buranı da götürürəm, b. İndi mən bura Pifaqor teoremini tətbiq eləyərək b-ni tapsam, b bərabərdir. Deməli 15-in kvadratı çıxılsın 9-un kvadratı və kök altında. 15-dən 9 çıxanda qalır 6, toplayanda da qalır 24. 2 dən 6 var burada, 1 dən 6 çıxır, 4-dən də 2 çıxır, eləyir 12. Deməli B-ni tapdım 12. İndi böyük oturacaq A+B-dir, kiçik oturacaq A-dır. Bunların fərqini tapanda elə A-lar burada silah gedir, təkcə qalır B. B-nin də cavabını tapmışam 12, ona görə də elə testin cavabı özü də 12 olaraq qəbul edirik. 12-ci test. 13. Oturacağı bərabər yanlı trapeziya verilir. 9 və 15 olan. Bərabər yanlı trapeziyanın çör bucağı deyir. O 135 dərəcədir. Çör bucağı 135 dərəcədirsə, onda bu bir bucağı da 45 dərəcədir. Sonra deyə balaca oturacağı 9dursa, mən burdan bir dənə Perpendikullar bir dənə də bu bir tərəfdən perpendikullar endirəmsə 9-un qarısındakı da 9dur. Və bütün tərəf 15 olduğuna görə bərabər yanlış üçbucaq e, trapesiya olduğuna görə bu tərəf də bu tərəfə bərabərdir. 15-dən 9 çıxanda qalır 6, bu tərəflərəcə düşür 3-3. İndi burda alınan düzbucaqlı üçbucağa baxsam 45 dərəcədirsə, burada düzbucaqlıdsə onda bu iki bucaq da 45dir. Onda bunun bir tərəfi 1 katət 3dirsə, öbür kateti düşdü. Sonra bizə deyir ki, onun yan tərəfini tapın. Katetləri 3 olan bərabəryanlı üçbucağın yan tərəfi katetdən, yəni 3-dən kökdə 2 dəfə böyükdür. Deməli a doldu 3 kökdə 2. Bu qədər. 14-cu tapşırıq. Deməli yenə bizə verilir düzbucaqlı. Düzbucaqlının uzunluğudur a. d də diaqonalıdır. 14-də 1-incisi Bir bucağın bir tərəfini verib 12, diaqonalını da verib 15. Birincisi idi bu. İndi mən bu tərəfi tapmalıyam. A-nı yox, B-ni, A-nı verib artıq. B-ni tapmaq üçün deməli B-nin kvadratı bərabərdir 15-in kvadratı çıxılsın 12-nin kvadratı. B də bərabərdir 15-dən 12-ni çıxanda qalır 3, toplayanda da olur 27. Buradan da kök çıxır 9. İndi deməli bir tərəfi 12, bir tərəfi 9-dsa P bərabərdir 12 + 9 * 2. 21 elə 21-i 2-yə vuraanda 42 cavabını tapırıq. İkincidə. İkincisində A-nı verib 12, D-ni verib 13. Deməli yenə də eynənki şəkildə. A-nı verib 12, D-ni verib 13. Yəni mən burdan B-ni tapmalıyam. B də bərabərdir. Deməli, 13-ün kvadratı çıxılsın 12-nin kvadratı. B-nin kvadratı da əslində B özü də bərabərdir kök altında buna. 13-dən 12 çıxanda 1, toplayanda da 25. 25-dən də kök çıxır 5. Deməli, bir tərəfi 12, bir tərəfi 5dirsə onda P bərabərdir 12 + 5 * 2, 27-ni 2-yə vuraanda eləyir 54. Bu ikincisi. İndi üçüncüsinə oxuyaq. A-sı 4, D-si 5. A-sı 4dür, D-si 5dirsə, 5dirsə. Deməli 3, 4, 5dir də Pifaqor üçlükləri. 3 ilə 4-ün olan perimetrini tapanda 3-ün üstünə 4+2-yə vururam. 7 7-ni 2-yə vuranda eləyir 14. İndi cavablara baxaq. 42 olan variant 1 də oldu, D variantı. 54 olan variant 54. Bir dəqiqə. 20 17, 17-ni 2-yə vuran da 34 eləyir. 34 olan variant eləyir A variantı. Öbürü də oldu 14, 14 da oldu C variantı. Deməli biri oldu D, ikincisi oldu A, üçüncüsü oldu C. 15-ci məsələ. Deməli burada da düzbucaqlı üçbucaqlar verilir, iki tərəfi verilir, hipotenusi tap. Yəni üçüncü tərəfi özümüz tapmalıyıq. A-nı B-də katetdir. Katetlər verilib 18 24 onda c-ni tapanda c bərabərdir kök altında 18-in kvadratı + 24-ün kvadratı və bunu da hesablayanda eləyir kök altında deməli 900 900-dən də kök çıxır 30 onda p-ni tapanda da 18 + 24 + 30-u toplamalıyam bu da eləyir 72. 72 də olur D variantına uyğun. 2-ci də 30 16dəsə bir dənə də c-ni tapanda c = kök altında 30-un kvadratı + 16-nın kvadratı. Bu da eləyir kök altında 1156. 1156-dan da də kök çıxır 34. Perimetrini də tapanda yenə 30 + 16 + 34-ü toplayıram. Bu da eləyir 80. 80 də olur A variantı. 3-cü testdə yenə c-ni yazıram bura c-ni tapmaq üçün kök altında 21-in kvadratı ilə 28-in kvadratını toplayıram. Toplayanda olur cavab deməli 765. 765-dən də kök çıxır 35. Bir dəqiqə. Bu onun cavabı elə kök altında 1225. 1225 eləyir. Deməli P-ni də tapanda 21 üstdəcə 28 üstdəcə 1225-dən də kök çıxır 35. Və bunları toplayanda eləyisə 84, 84 də B variantına uyğun gəldi. Bu da oldu 10-cu testin həlli. İndi daha doğrusu 15-ci testin həlli. Hələlik bu qədər. Sağ olun. Davamda görüşərik inşallah.